canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlandırılır. Maar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliyinə hər zaman xüsusi önəm verib. Mobil operatorumun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyatının eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq etməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək, səmərəli vaxt keçirmələrinə dəstək məqsədilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Süleyman Səni Axundov 3 oktyabr 1875-ci ildə Şuşa şəhərində anadan olub. O, uşaq yaşlarında atasını itirdiyi üçün dayısı Səfərlilə bəy Vəlibəyovun himayəsində böyüyüb. Süleyman Səni Axundov 1885-1894-cü illərdə Gori müəllimlər seminaryasında təhsil aldıqdan sonra 3-cü dərəcəli rus-tatar məktəbinə müəllim təyin edilib. O, ömrünün sonuna kimi pedaqoji fəaliyyətlə məşğul olmuş, yazıçı, jurnalist kimi tanınmışdır. Süleyman Sani Axundov 1906-cı ildə Bakıda çağırılmış Azərbaycan müəllimlərinin 1-ci qourultayında iştirak eləmişdir. 1920-1921-ci illərdə Qarabağ vilayətinin maarif şöbəsinin müdiri 1922-1930-cu illərdə Bakıda məktəb müdiri vəzifələrində çalışmışdır. 1922-ci ildə Azərbaycan ədib və şairlər ittifaqının ilk sədri seçilmişdir. Ədəbi və pedaqoji fəaliyyətinə görə 1932-ci ildə ona əmək qəhrəmanı adı verilmişdir. 1921-ci ildən 1930-cu ilədək fasiləsiz Bakı Soveti üzvü, Bakı icraiyə komitəsinin namizədi və Azərbaycan mərkəzi icraiyə komitəsinin üzvü olmuşdur. 2-ci il adlı dərs kitabının müəllifidir. Süleyman Saniyaxundov 29 mart 1939-cu ildə 63 yaşında vəfat etmişdir. Süleyman Saniyaxundov Qonaqlıq Bol yedilər, bol işdilər. Qəhvə gəldi. İçərkən ortalığa belə bəs düşdü. Hökumət, hökumətin sütunu kimdir? Əlbəttə bəylər, ev sahibi dedi. Biz nücəbasız hökumət yaşaya bilməz. Hökumətin sütunu bizik. Tacir dedi. Ticarət olmazsa pul olmaz. Pulsuz da heç bir hökumət yaşaya bilməz. Hökumətin sütunu biz tacirlərik. Alim dedi: Hökumətləri yaşadan bilidir. Onsuz heç bir quruluş davam eləyə bilməz, pozulub məhv olar. Hökumətin sütunu alimlərdir. Ruhani dedi: Rəyyəti hökmranlar itayətində saxlayan, onlara tabe elətdirən biz ruhanilərik. Bizsiz əxlaqlar pozular, üsyanlar qalxar, qanlar tökülər, hökumətlər də yıxılar. Bizik hökumətin sütunu. Zabit dedi: Söylədiklərinizi təsdiq eləyirəm. Lakin düşmən vətənin üstünə hücum elədikdə döşlərini verib onu müdafiə edən kimdir? Əlbəttə biz, hökumətin sütunu biz əskərlərik. Qonaqlar eyvana çıxıb qəliyan siqar çəkməyə məşğul oldular. Bəs yenə təzələndi. O vaxt bir qoca kəndli arabadan taxıl kisələrini fəhlələrin dalına verirdi. Onlar da anbarlara yığırdılar. Ev sahibi bəy dedi: O goca kəndlini həkəm seçək, nə desə ona razı olaq. Hamsı bu təklifə razı oldular. Kişini işdən avare eliyib çağırdılar. Bəhslərini söylədilər. Kəndli dedi: "Ey ağalar, düzünü axtarsanız, hökumətin sütunu biz kəndlilərlə o qan tər içində yük daşıyan fəhlələrdir. Biz əkməsək, biçməsək, onlar da işdəməsə, heç bir hökumət yaşaya bilməz." Bunu deyib, Cəld işinə getdi. Əsərin sonu. Maar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliyinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əlçatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq etməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək, səmərəli vaxt keçirmələrinə dəstək məqsədilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlandı.